Dövlətimizin başçısı bu yaxınlarda Özbəkistan prezidenti ilə telefon danışığını xatırlayaraq, söhbət zamanı Şafqat Mirziyoyeva seçkilərdə inamlı qələbə münasibəti ilə təbrik etdiyini və əlaqələrimizin bütün istiqamətlərdə müsbət inkişaf dinamikasına malik olmasından məmnunluq ifadə etdiyini bildirdi. Əməkdaşlığın perspektivlərinin müəyyənləşdirilməsi baxımından Özbəkistanın baş naziri Abdullah Aripovun ölkəmizə səfərinin əhəmiyyətini qeyd etdi. İkitərəfli münasibətlərin ildən ilə daha da inkişaf etdiyini vurğulayan dövlətimizin başçısı gələcəkdə də əməkdaşlığın genişləndirilmə silə bağlı yeni uğurlu layihələrin icra olunacağına əminliyini bildirdi. Abdullah Arifov ilk növbədə Özbəkistan prezidenti Şafqat Mirziyoyevin salamlarını prezident İlham Əliyevə çatdırdı və vurğuladı ki, Özbəkistan prezidenti həmişə dostu və qardaşı prezident İlham Əliyevlə təmaslardan böyük məmnunluq duyduğunu bildirir. Dövlətimizin başçısı salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını Özbəkistan prezidentinə çatdırmağı xahiş etdi. Abdulla Arifov Özbəkistanda keçirilmiş seçkilərdən sonra Şafqat Mirziyoyevi təbrik edən ilk dövlət başçısının məhz prezident İlham Əliyev olduğunu qeyd edərək vurğuladı ki, bu da dövlət başçıları və ölkələrimiz arasında dostluğun və qardaşlığın nümunəsidir. Dövlətimizin başçısının rəhbərliyi ilə Azərbaycanın çox böyük uğurlar əldə etdiyini deyən Özbəkistanın baş naziri Bakının inkişafının onlarda dərin təəssürat hissə yaratdığını dedi. Qonaq Azərbaycanın ərazi bütövlüyünün bərpa olunmasının əhəmiyyətini vurğuladı. Görüşdə Prezident İlham Əliyevin Özbəkistana dövlət səfəri və bu səfər çərçivəsində əməkdaşlığımızın hər tərəfli inkişafı ilə əlaqədar müəyyən edilmiş prioritet sahələr və bu istiqamətdə görülmüş işlərin nəticələrinin çox müsbət olduğu qeyd olundu. İqtisadi, ticarət, investisiyalar, energetika, kənd təsərrüfatı, nəqliyyat, logistika, sənaye sahələrində yeni layihələrin həyata keçirildiyi bildirildi. Söhbət zamanı Orta Dəhlizin əhəmiyyəti vurğulandı. Azərbaycan da yaradılmış azad iqtisadi zonada Özbəkistan şirkətlərinin iştiraki perspektivləri, hökumətlər arası komissiyanın fəaliyyəti və dünən Şuşada Azərbaycan-Özbəkistan birgə hökumətlər arası komissiyasının 12-ci iclasının əhəmiyyəti qeyd edildi.